Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycanın tanınmış hüquqşünası Nicat Gözəl vəfat edib, bu barədə onun yaxınları sosial şəbəkədə məlumat yayıb. 55 yaşlı hüquqşünasının ölümünə səbəb isə koronavirus infeksiyası olub. Allah rəhmət eləsin. Martın 29-unda Mərkəzi Komanda məntəqəsində Müdafiə Naziri General-Polkovnik Zakir Həsənovun rəhbərliyi altında Nazir Mavinləri, Qoşun Növləri Komandanları, Nazirliyin Baş İdarə, İdarə və Xidmət rəisləri eləcədə video bağlantı vasitəsilə azad edilmiş ərazilərdə yerləşən birlik və birləşmə komandirləri, bu cümlədən digər məsul zabitlərin də cəlb olunması ilə xidməti müşavirə keçirilib. Müdafiə Naziri Zakir Həsənov Azərbaycan ordusunun şəxsi heyətini təhlükəsizliyinin təmin edilməsi və sağlamlığının qorunması, mənəvi psixoloji hazırlığının yüksəldilməsi, hərbi intizamın möhkəmləndirilməsinin vacib olduğunu deyib. General Polkovnik azad edilmiş ərazilərdə hərbi infrastrukturun inkişaf etdirilməsi, mühəndis istehkam işləri və qoşunların mühəndis təminatı tədbirləri, döyüş növbətçiliyinə cəlb edilən hərbi qulluqçuların dayaqlığının artırılması, həmçinin bölmələrin maddi texniki təminat və təchizatının daha da yaxşı ilə bağlı göstərişlər verib. General Polkovnik şəxsi heyətin hazırlıq səviyyəsinin və bölmələrin döyüş qabiliyyətinin artırılmasında Vətən müharibəsində qazanılan təcrübə nəzərə alınmaqla əsas diqqətin hərbi hissələrdə, xüsusilə də azad edilmiş ərazilərdə yerləşən bölmələrdə keçirilən döyüş hazırlığı üzrə məşq və dərslərin keyfiyyətinin yüksəldilməsinə yönəldilməsini tapşırdı. Azərbaycanda 2021-ci ilin aprel ayında müddətli həqiqi hərbi xidmətə göndəriləcək çağırışçılar silahlı qüvvələr üzrə xidmət yerlərinə təyinatla bağlı səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti tərəfindən martın 27-sində SMS vasitəsilə məlumatlandırılıblar. Bu barədə məlumatı dövlət xidməti yayıb. Vətəndaşlar xidmət edəcəkləri hərbi hissə və qoşun növünü səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin rəsmi internet saytı elektron xidmət bölməsinin həqiqi hərbi xidmətə çağırılan çağırışçıların hərbi xidmət keçmə yeri haqqında məlumatlar alt bölməsində özləri haqqında tələb olunan məlumatları müvafiq qaydada daxil etməklə dəqiqləşdirə bilərlər. Həmçinin mobil telefonlardan çağırışçıların şəxsiyyət vəsiqəsinin nömrələrini 9100 nömrəsinə qısa mesaj şəklində göndərməklə də müddətli həqiqi hərbi xidmətə çağırış barədə məlumat əldə etmək mümkündür. Bu xidmət bütün mobil operatorlara məxsus nömrələri olan şəxslər istifadə edə bilərlər. Prezident İlham Əliyevin 2021-ci il martın 2-sində imzaladığı Azərbaycan Respublikası vətəndaşlarının 2021-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılması haqda sərəncam əsasən 2003-cü ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olmuş habelə 1986-2002-ci illərdə doğulmuş yaşı 35-ə dək olan Azərbaycan Silahlı Qüvvələrində müddətli həqiqi hərbi xidmət keçməmiş, müddətli həqiqi hərbi xidmətə çağırışdan möhlət hüququ olmayan və ya müddətli həqiqi hərbi xidmətə çağırışdan azad edilməmiş Azərbaycan vətəndaşları 2021-ci il aprelin 1-dən 30-una dək müddətli həqiqi hərbi xidmətə çağırılacaqlar. Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramov Asiyanın ürəyi İstanbul prosesi 9-cu Nazirlər Konfransında iştirak etmək üçün Tacikistana səfərə yola düşüb. Onun yüksək səviyyəli dövlət rəsmiləri ilə iki tərəfli görüşlər keçirməsi də planlaşdırılır. Xatırladaq ki, Asiyanın ürəyi İstanbul prosesi adlı regional platforma 2011-ci ildə Əfqanistan və Türkiyənin təşəbbüsü ilə yaradılıb. Bu format Əfqanistanda və bütövlükdə bölgədə sabitlik, sülh və firavanlığı təşviq etmək üçün siyasi dialoq və regional əməkdaşlıq üçün bir platformadır. İstanbul prosesinin iştirakçıları Türkiyə, Türkmənistan, Tacikistan, Azərbaycan, Çin, Hindistan, Qazaxıstan, İran, Əfqanistan, Rusiya, Səudiyyə Ərəbistanı və Birləşmiş Ərəb Əmirlikləridir.
Qazaqda 6 orta məktəb koronavirusa görə bağlanıb, bu barədə məlumatı Qazaq şəhər təhsil şöbəsi yayıb. Rayonun 6 məktəbində COVID-19 infeksiyasına yoluxmalar təsdiq olunub. Məktəblərdə müəllim və şagirdlər arasında koronavirusun yayılmasının qarşısını almaq üçün dərslərin 2 həftəlik distant davam etdirilməsinə qərar verilib. Ümumdünya Səhiyyə Təşkilatının alimləri koronavirusun yayılma mənşəyini açıqlayıblar. Elm araşdırmalar nəticəsində bu qənaətə gəliblər ki, yeni növ koronavirus yarasadan insana naməlum aralıq heyvan vasitəsilə keçib. Bu, hazırki ana qədər ən etibarlı nəzəri hesab olunur. Bu barədə Associated Press nəşri mütəxəssislərin hələ dərc olunmamış hesabatına istinadən xəbər verib. Nəşr yazıb ki, bununla da alimlər COVID-19-un laboratoriyada sızma nəticəsində yayılma ehtimalı versiyasından imtina ediblər. Mütəxəssislər infeksiyanın mənşəyinə dair araşdırmaları davam etdirirlər. Alimlər COVID-19-un yayılmasının 4 əsas versiyasını sadalayıblar. Onlardan birinə görə koronavirus yarasalardan insanlara aralıq heyvanından keçə bilər. Lakin aralıq heyvanın hansı heyvan olduğunu müəyyənləşdirmək mümkün deyil. Ehtimal olunur ki, həmin heyvan kəltənkələ, pişiklər və susamur ola bilər. Bu arada ekspertlər infeksiyanın yarasalardan insanlara birbaşa keçməsi ehtimalının çox az olduğunu bildiriblər. Azərbaycanda Ramazan ayının başlanma tarixi məlum olub. Qafqaz Müsəlmanlar İdarəsindən verilən məlumata görə, Ramazan ayının hilalı Azərbaycan üfüqündə aprelin 13-də görünəcək. Beləliklə, niyyət gecəsi aprelin 13-dən 14-ünə keçən gecə olacaq. Ramazan ayının ilk günü isə aprelin 14-üdür. May ayının 13-ü və 14-ü isə Ramazan bayramı qeyd ediləcək. Nazirlər Kabinetinin müvafiq qərarına əsasən, həmin günlər qeyri iş günləri olacaq. Bugün daha bir gənc özünü yaşadığı binanın 9-cu mərtəbəsindən ataraq intihar edib. Hadisə Sumqayıt şəhərinin 17-ci mikrorayonunda baş verib. İntihar edən 2002-ci il təvəllüdlü Misirli Könül Sumqayıt şəhər 4 nömrəli tam orta məktəbdə təhsil alıb. O, buraxılış imtihanında ən yüksək bal toplayıb. Əli məktəbə isə 618 bal yığaraq daxil olub. Məlumatlara görə Könül Misirli Bakıda universitetlərin birinə daxil olsa da ailəsi onun paytaxta gedib gəlməsinin çətin olacağını düşünərək qızın Sumqayıt Dövlət Universitetini seçməsini istəyiblər. O, Sumqayıt Dövlət Universitetinin Riyaziyyat Fakültəsinin birinci kurs tələbəsi olub, əlaçı olan Könül həm də qrup nümayəndəsi olubmuş. O, Təhsil Nazirliyinin gələcəyin müəllimi təqaüdü, əlaçı olduğuna görə isə universitetin xüsusi təqaüdünə layiq görülüb. Könül Misirlinin martın 31-də 18 yaşı tamam olacaqdır. Faktla bağlı araşdırma aparılır. Arayev Daşnak Sütun Partiyasının nümayəndələri bugün Ermənistan Təhlükəsizlik Şurasının binası qarşısında etiraz aksiyası keçiriblər. Aksiyanın keçirilməsinə səbəb Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın Ermənistanın Türkiyəni düşmən dövlət hesab etməməsi və Yerevanın yanaşmalarında bəzi düzəlişlərin olması barədə verdiyi bəyanat olub. Etirazçılar Türkiyə bayrağını yandırıblar. Onlar bayrağı Türkiyəyə nə isə göstərmək üçün deyil, baş nazir Nikol Paşinyan və Armen Qriqoryanı qəzəbləndirmək üçün yandırdıqlarını deyiblər. Bax belə, bu günlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.